necə o demək olar nəticə. Hə, yəni seçimiz Osman bin Affan təkfir edə bilərdi. Yəni niyə görə təkfir edirlər? Bu adam deyir ayə də bilir, Quran da oxuyur, azan da verir. Nəyin işi var? Hələ. Bunları bilə-bilə deyir, gizlədirlər. Məsəl üçün Xaçpərəzə yahudilərlə görüşür, dostluq eləyir. Osman bin Affan. Səhabə oldu. Osman bin Affan lap Allahın hökmü ilə hökm verdi. Xəlifə idi. Cənnətlə salam bir dənə. Hə, Osman rəzalı. Yəni o təkfir eləmək istəyən var. Bir şey tapıb eləyəcək. Bir şey tapıb eləyəcək. Lap deyək ki, məsələn, Erdoğan Allahın hökmü ilə hökm vermir. Yaxşı, kimdir ki, bu küfürdür? Ta ki, onu halal görmədikcə, onu üstün görmədikcə, yoxdur, eyni görmədikcə, icazəli görmədikcə. Onu kimdir ki, kafirdir? Desələr ki, halal gördən nə bilirsən halal gör. Bula ayə gətirlər ki, yahudilərlə xasbərəzlərin dostluq eləmin. Kim onlarla dostluq eləyir? Görüşlərini görsədir. Nə olsun görüşlər Peyğəmbər sallallahu əleyhi və səlləm kafirlərlə görüşürdü də. Peyğəmbər sallallahu əleyhi və səlləm Herakla yazır ki, əzəmətli Herakl. Böyük Herakl. Siyasət. Başqa da əlaqələrdir. Ondan sonra o ehtiram göstərməkdir, rəhmət göstərməkdir, əxlaq göstərməkdir. O başqa, o döyüş vaxtı onu eləsə, hə, o xəyanətdir. Müharibə vaxtı onu eləsə, xəyanətdir. Amma belə kafirlərlə əlaqə qurmaq, onlarla münasibət saxlamaq, görüşmək, o inkar olunan bir şey deyil ki o. Demirəm, Peyğəmbər sallallahu əleyhi və səlləm o Hüdeybiyyə sülhündə nələrə razı oldu kafirlərlə müqabilədə. Onun bu günləri heç kim onda birini eləsə, onu dərhal İslamdan çıxardı. Deyəli bu kafir. Təsəvvür elə. Gör, nələrə getdi onlarla. Ona görə mənhəc əqidə çox önəmli bir şeydir. İnsan olsun, alim bilsin hər şeyi. Elmi olsun, qüdrəti olsun, gücü olsun, ürəyi olsun, cəsarəti olsun. Ancaq mənhəci yoxdursa, vallahi nə onun elminin faydası var, nə cəsarətinin, nə gücünün, nə cihadının, heç bir şey. Heç bir şeyin faydası olmaz. Hamısı boşa gedəcək, əksinə ziyan vuracaq. Necə ki, bugün biz görürük. Amma həqiqi elmlə, mənhəclə başqa şey. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkədə necə hərəkət edirdi, Mədinədə necə hərəkət edirdi. Şeyxülislam İbn Teymiyyə deyir ki, müsəlmanlar zəif olanda Məkkə həkamları ilə geçsin, güclü olanda Mədinə həkamları ilə. Məkkədə Peyğəmbər sallallahu əleyhi və səlləmin gözünün qabağında Suməyyəni ayağından ortadan böldülər. Hətta gəlib rivayətdə ki, nizəni övrət yerindən soxub arxasından çıxardı. Hədindir. Ərin gözün qabağında, oğlun gözün qabağında, ərin öldürürlər. Peyğəmbər sallallahu əleyhi və səlləm gəlir onların yanına keçəndə deyir ki, sabran əhli yəsir fə innə məvəidəkumul cənnə. Deyir, ey Yasir ailəsi, səbr eləyin, həqiqətən dönüş yeriniz cənnət. Bir dənə bu deyir, geçir. Daha fikir demədilər, yaxud Peyğəmbər sallallahu əleyhi və səlləm özü onu dərd eləmədi ki, bunlar mənim dəvətimə görə bu günə qalıb, mənim yoluma görə, neyim, necə edim, gedim, nəsə adam yığım, gəlim, burada bir dava sallaşsa, yox. Çünki bilirdi, qəbul edirdi ki, zəifdir. Amma Mədinədə, düzdür bu zəif rivayətdir, amma Sira kitablarında keçir. Bir müsəlman qadının şalın bağlayırlar ağaca, ayağa qalxanda başı açılır. Yahudilər eləyirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm dərhal səfərbərlik elan edir, yahudilər orada yerlə yeksan eləyir. Bir də müsəlman qadın şalın bağlamağına gedir. Amma orada Süməyyəni ortasından böldülər, rüsvay edici bir şəkildə öldürdülər. Allah ondan razı olsun bütün ailəsini. Peyğəmbər sallallahu əleyhi və səlləm oradakı reaksiyasına bax, buradakı reaksiyasına. Bu mənhəcdir, bu insanda olanda belə şeylər. İnsan bilir harada nə hərəkət eləmək lazım. Hikmət elə belə gəlmir ki, hikmət Quran sünnə bilmək, ona əməl eləmək, ona söykənməklə olur insanda hikmət. Və hikmət olanda da orada ortada fayda olur. Yoxsa ki, beləncək, haydi getdi. Götür əlin bir mikrofonu danışır. Heç Allah aləmi üçün, Abu Hanzələdən mənim gözüm su içmir, o hansı yuvaya qulluq eləyir. Hamı etdib basırlar içəri, hələ Hənzələ çöldədir, gəzirir. Nə gəldi, eləyir, nə gəldi, danışır. Tuturlar, buraxırlar, tuturlar. Ətrafından o nə qədər adamlar tutulub gedib, amma Hənzələ ilə ortada gəzir. Bura bu sual yaranır adam. Ola bilər. Siyasət tam olur. Olur bilsin, ola bilsin onunla təmizlik işləri gedir. Bizdəki də uşaqlar oturub ona qulaq asır. Onu bir sənəcə gətirir. Deyirlər, Allah Subhanahu taala qoruyur onu. Yəni istəsə göy deyir, o boyda dövlət də öldürə bilməz onu. Öldürə bilmirlər. Yəni, ya da elə bir adam üstünə yaradır. Bəs yaxşı, alimlər deyirlər. Bəs deyirlər, yaxşı, alimlər türmədə olar. Olmaq məhmət.
Nə İmam Məmməd, Nişət Əl-İslam, nə bilir qeyi. Mənə belə fikirləşmişəm o haqqında, belə o barədə belə çox fikirləşirəm oğlum. Yox, mühafizə yox bizdə ki. Ağılla baxanda görürsən ki, Türkiyə əcədi kimdir ki, nədir ki, o məhvəli. Türkiyə o boyda PKK-nın dağlarının dibində, mağaralarda tapır, qırır, öldürür. Yəni bu o boyda böyük bir yad yerini. Ondan da əlavə, yəni razılıq da verməz axı yəni bu cür yerləsin, dəvət aparsan yəni o zaman. Özlərinə qarşı. Hə, bəli, nə kim razı olar evin içində sən kimsə? Allah aləm, o maqnet kimi saxlayıblar ortadakı, görək o maqnetə nə yaxınlaşır, onu görsünlər. O da ki, mənhəzi bilməyənlər var. Əlbəttə, mənhəzə gidən bilmələr, şirin sözləri allananlar. Nə dedi? Öz beynindən götür ki, bu düz deyil, mənim ağlım. Furqan bəyə, muhaddis deyirlər onun üçün, belə bir şey deyil, ama o belə. Ha? Muhaddis zat deyirlər. Yox, heç nə deyir o, heç nə deyir. Deyir, qulaq olsun bir dərsi, deyir ki, mədrəsədə oxuyur. Elə güclü, belə şeyhlər zat da görmüyor. Vallahi heç nə. Sonra gəyir Misirdə oxuyur. O heç nə, o əzbərləyir, yox da oxuyur üzündən bir iki dən. Yəni o mövzular hamısı var da, danışılıb, deyilib, yazılıb. Yazır, götürür, gəlir, oturur, başlayıb danışmaq. Onun əsas təsir qüvvəsi biz nə idi? İnsanların emosiyasına təsir edir. Bu günləri aldı bizdə də. Bu gün bizə də hər hansı bir şey var da, səlb eləməyi var da. Bəli. Şey var. Bizdə o türmədə olan rafizlərdən bəziləri. İnsanların emosiyalarına toxunan sözlər işlətdilər. Hamı bizdə olaraq qəhrəman kimi baxırlar. Avam cəmaat olaraq qəhrəman kimi baxırlar. Bunlar da mücahid deyirlər. Falan kəs kişidir, sözün dedi, nə bilim, nə getdi türmədədir, zindanda, nə bilim. İnsanların emosiyaları ilə oynayıb rəğbəti qazanmaq vallahi ki, çox asan bir şeydir. Bu günlər burada istədiyimiz bir adam qalxsın, bir iki dənə sosial şəbəkələrdə bir dənə danışsın, çılğın. Gör onun cəmaat necə sevəcək, qəbul edəcək. Həmişə elə olur. Yəni, bax da, bax alimlərə, İbn Hüseymin o kimi danışıb, İbn Baz o kimi danışıb, deyək, bunlar Saudi aləmdir, Şeyx Albani o kimi danışıb, Əhməd Şakir o kimi danışıb, və yaxud da başqa Saudi ilə kənarda olan alimlər o kimi danışıb. Onlara elmsizlikdən də xudar geyib ora düşmək yəni. Həlbəttə. Yəni, o emosiyaya qapanmaq, elmsizlikdə, yəni, heçsə bilməməkdir. Bəli, bəli, bilməmək. Çünki hər bir insanda dini qeyrət var, vicdan var. Ona təsir eləmək üçün, əgər o mənhəci bilmirsə, ona təsir eləmək çox asan şey. Var ki. Hər şey məntiqlə götür, öz ağzına götür. Yox, məntiqlə götür, onun hissiyatlarına toxunub, hissiyatlarına onu azdır. Sən çalışanda deyir, gözəl qalışan, onlara baxırsan bir cürünü, xoşuna gəlir. Onlar deyir, sunlara sökün. Bu ayı var, onlara aid eləmək olar. Oza deyir, məni. Danışanda gözəl qalışan, görürsən, gözəldir, bitkəri. Yəni, tam da tənzil eləmək olara bir çətin, amma nəsimləri var o ayılar. O ayı konkret nə üçün gəlmişdik? Münafiqlər var idi gəlmiş. Mühafizə surəsi. Divarlara söykənən sütunlar. Deyir, onlar deyir, hər danışılan şey öz əleyhlərinə bilər. Bu münafiqlər barədə nazil olub. Amma bütün fəsad əhlinə aiddir. Fasiqədə, bidətçiyədə, ondan sonra hamıya aiddir. Yəni, bütün fəsad əhlinə aiddir. Görürsən, sən başqa söz danışırsan, o elə bilir, onun əleyhinə danışırsan. Deyir, hər danışılan, hər səsi deyir, öz əleyhlərinə bilərlər. Bura istidir, oradan da qapıda pəncərə açıb gəldi aparmaq. Hə. Toplurlar. Yaxşı. Danışıqda da sehir var, hə. Danışıqda sehir var, danışıq gözəl bəlağət sehri növlərindəndir. Necə axı? Gözəl bəlağətdir sehri növlərindən. Danışıqla tap olsun deyir də zaman. Gözəl danışıq bazarı qoyur. Çox istəyirəm. Hətta Allah Rasulü Aleyhisselatü Vesselam nə deyir? Deyir, ola bilsin, sizin biriniz mənə deyir, gözəl şəkildə vəziyyətə çatdırsan, hansı ki, haqq deyil. Mən deyir, onun lehinə hökum verim. Ancaq o bilsin ki, mən lehinə hökum almağı ilə cəhənnəminə oddan pay alır. Yəni, danışıqla nə olsun, insanı sən allada bilər, azdıra bilər. Axı, bu qardaşlar belə deyirlər ki, biz oturub gözləyirik, neçə vaxtlardır, 6-7 aydır süzdümüsüz ki, rəddiyə çıxacaq. Biz də deyir, onu gözləyir ki, bir dənə biri çıxsın, dəlil qoysun bunu qalan. Biz də bunu quraq duvara fişə dağ olaq. Deyir, hələ belə boş qursan. Fərman danışıb axı. Deyir, o danışmağı da ördə. O da deyir, oradan deyir ki, sözü deyən varsa gəlsin üzbəz otursun. Gəlsin Quran oturaq da, deyir, gəlsin oturaq. Deyir, çıx Türkiyədən, gəl Dubayda zaten bir yerdə oturaq. Kitabları da qoyaq qabağımıza, kompüteri qoyaq qabağımıza. Hansı mövzunu istəyirsən oturaq, araşdıraq. Deyir, gəlsin, deyir, gəlsin. O deyir ki, mən tağutu təkvir etməyənləri təkvir edirəm. Duca bura var. Burada belə çıxır ki, onun tağut gördükləri gedirəm. Allah və Rəsulunu yox. Söhbət odur da. Özü gördüyünü cəmaatı səbəbi. Birincisi, bil gəl oturaq görə hələ bu tağutdur, tağut deyil. Ondan sonra sən mənə inkar elə ki,
mən onu inkar eləməliyəm yoxsa? Biz tağut olsa da belə hər tağut kafirdir. Əlbəttə ki. Hər tağut kafirdir. Tağutun şərtləri var, Rəşad qəşəng dərs buraxdı, qəşəng qulaqsmaq var. Sehirli vəziyyət yaradıblar ki, o adam mənə ki, sehirliyib, bizim tələbələr deyəndə bizə necə baxırlar, deyirlər, haqqı bilir, gizlənirlər, bunları heç gəyib oturacaq. Bu siz üçün təzə mövzudur nədir? Bəzi ixval dəvətçilər vardır, Nəbil Avadi, sonra bir neçələr vardır, nəsə Məqdis hələ özü və s. Vaxtı ilə alimlər neynirdi, bunlardan zamanı çəkindirə bilmir. Neyin edilsin, Arif olsun və yaxud da bu kimlər. Alimlər çəkinlə bilmir. Çünki onlar gözəl danışıqla, gözəl bəlağətlə, gözəl qissələrlə insanların qəlbini aparmışlar, qəlbini fəth eləmişlər. Bu günləri, məsələn, ərəblərlə ki, ünsiyyətdə olan, məsələn, avam təbəqədə olan insanların ünsiyyəti danışdırıq, söhbət edirik. Deyirlər ki, deyir, biz onları nə qədər sevirdik, nə qədər hörmət edirdik, necə yüksək səviyyədə onlar Saudiyyədən gələndə, biz ölkəmizdə və yaxud da Küveytdən gələndə, o Nəbil Avadi falan. Biz onları yüksək səviyyədə qarşılayırdıq, gözəl şəkildə. Axırda deyir, gördüyü onlar bizim ölkəmizi xarabaçılığa çevirmək istəyir. O hadisələrdə, fitnələrdə üzə çıxdılar. İndi o hən zələdə falan deyil, olan da vaxtı gələcək, iç yüzləri açacaq, çıxacaq, Allahdan ifşa eləyəcək onları. Hər şeyin vaxtı var. Sadəcə niyə görə sən azasan, sən gözü açıq oldu. Elm əhli deyək ki, biri haqqı demədi, səhv başa düşüb, biri qorxdu demədi. Nə oldu ilə hamısı? Bu elm əhlinin içində bir dənə qeyrətli olan çıxmadı. Alimlər bir dənə haqqı bu deyir, bu qədər hamısı. Hamı çəkindirir də, hamı çəkindirir. Qaldı ki, Əbu Hənzəliyə yenə də deyirəm, fərdi-fərdiliyi də rəddiyə vermək şərt deyir. Əbu Hənzələdən qabaqçılara rəddiyə verilib də. Bu da onların sözünü deyir də, ona da rəddiyə dedi o şeylər. Bir ikincisi də ki, ona verilən rəddiyə o özü hansısınasa çıxıb cavab verə bilib, cavab verib hansısınasa. Verən yoxdur, gözləyir o da ki. Yox, mən məsələn, babam barədə demişəm ki, o Məkkə Mədiniyə darul küfür deyir, çıxsın, ona görə xabaricdir, çıxsın desin ki, mən düz deyirəm. Çünki ona cavab verib deyir, mən vermiyi ona demirəm ki, başçılarını deyirəm. Verməyə baxa, o birinci deyir da ora. O deyir ki, Məkkə Mədinəni deyir. Deyil, Filistini deyil, Yahudilərdən təmizləməkdən qabaq, Məkkəni kafirlərdən təmizləmək lazım. Deyir, düz deyir, görürsən, deyir, oradan gələn həzlər, deyil, nə gün dedə almışsın, həzlər. Deyir, ama onun mürəni dəxil. Sən o sözləri inansın, sən bir soru mən burada sizdən gözləmirəm. Yox, əxil, mənim var bir şey olarla. O, əxil, olan dilən deyil. O, dolar nə olsun deyil, sən o sözü dilə gətirməli deyil sən. O sözlər siz dilizə gətirmək, onları elə siz özünüz qırağda cavabını verin, geçsin. Yəni, bu günləri onlar sizdə yəni vaxtımızı aparacaq. Hə, yox, o yaxın qardaş deyir. Çox yaxın. Onun yazılı gəlir ki, itiririk. Hə, yaxın qardaşı başa zədir, o nə deməkdir oradan gələn həncilərin? Albaniyadan dəlil gətirir, yaxı, inkar edir. Hə, Albaniya deyir, mənə lazımdır, izin apçası ondan deyir. Sizdə də onunla bir lazımdır. Canlar nə qulaq asılır? O ujet, siz deyirsiniz, o da bəl qardaşdır. Onun harası da, yaman günlədir onun, nə haldır bu? Elhamdülillah. Şeyx Albani kimi insanı. Aleykum və rahmetullahi və bərəkatuhu. Qardaş, Əbu Hanzaliyə heç qulaq asmaq olmaz. Çünki Əbu Hanzala xavaricdir. Yəni, nəyi var xavaricdir Əbu Hanzala? Yəni, Əbu Hanzala millətləri, cəmatları təkfir edir. Əbu Hanzala hətta deyir ki, yəni Allahın hökmünə hökm verməni təfsilatsız şəkildə sələfin minhəcindən uyğun olmayaraq təkfir edir. Yəni, sələflər də Əcuri Rahimullah, yəni şəriət kitabında zikr edib ki, Həsən Əl-Bəsridən, Rahimullah ki, yəni xavariclər bu hökum ayəsini götürüb, buna mücməl ayə ilə, müteşəbih ayə ilə hökum verir, onların şübhələrindəndir. Yəni, bu Hanzalan zəlalətlərindən biri odur ki, deyir ki, Məkkə ilə Mədinə fəth eləmək lazımdır. Təsəvvür edirsən, yəni öz qulağımla işitmişəm ki, Məkkə ilə Mədinə fəth eləmək lazımdır. Bizim başımızı Fələstinlə, yəni alladılar, əslində Məkkə ilə Mədinə fəth eləmək lazımdır. Əbu Hanzalan təkfirçi xavaricdir. Yəni, siması sifəti nədir? Xavaricilərin əsas sifəti böyük günahlara görə təkfir etmək deyil. Yəni, xavaricilərin əsas usbu qaydası odur ki, küfür olmayan şeyə görə, dindən çıxarmayan şeyə görə insanı təkfir etmək və müəyyən şəxslə ümumi hökmə ayırmamaq, şərtləri təkfirdə şərtləri yerinə yetməsi, maniyyələr ortadan qalxmasını şərt görməmək. Yəni, ümumən, belənsinə, xavaricilərin
minhəci budur. Abu Hanzal da xavaricilərdəndir, yəni aynan olaraq əhlüsünnə və cəmat deyil. Əhlüsünnə və cəmata görə bidət əhlinə qulaq asmaq olmaz. Necə ki, İmam Sabuni rəhməhullah buyurur ki, əhlüsünnə və cəmat deyir, onlarla oturub durmurlar, onlarla münaqişə etmirlər və deyir və öz qulaqlarını onların batillərindən eşitməkdən qoruyurlar ki, o batillər ki, qulaqdan girsə qəlbdə yer salacaq, yer tutacaq və ziyan verəcək. Yəni sən heç sən demə ki, mən onda batil görməmişəm, o belə qəşəy danışır, gözəl danışır, sən bilməzsən qardaş, çünki sən yəni elməhli deyilsən axı bunu biləsən. Çünki yəni insanların çoxunu zəllətə aparan da elə bu olur ki, deyir ki, onda nə var? Mən ona qulaq asmışam, onda problem yoxdur. Görürsən qardaş, yəni ona görə də mən bir neçə onun problemini saydım. O xavaricdir və sələf salihin minhəzinə görə bidət əhlindən oturub durmaq, bidət əhlindən ilm almaq olmaz. Allah Subhanahu və Taala deyir ki, əgər görsən ki, bir qövm Allahın ayələrinə istehza edir, onda onlarla bir yerdə oturma, hətta onlar dönənə qədər. Sələflər də bu ayəni dəlil gətiriblər ki, yəni bidətçi bidətindən dönüb tövbə edib qayıdana qədər onunla oturub durulmaz, ondan elm götürülməz. Yəni bu elm də dindir. Necə ki, Muhammed bin Sirin rahimehullah deyir ki, "İnnə həzəl ilm din. Fənzur əmmən təxudunə dinəkum." Həqiqətən bu elm sizin dininizdir. Baxın görün, dininizi kimdən götürürsünüz? Yəni əgər insan bidət əhlinə qulaq asmağa davam edəcəksənsə, 100% əmin ola bilərsən ki, Allah Subhanahu wa Taala insanı azdıracaq. 100% buna əmin ol. Çünki sələflərdən artıq varid olub ki, sələflər deyiblər ki, kim bidət əhlinə qulaq asarsa, necə ki, İbn Battah rahimehullah bunu İbanə Suğra kitabında rəvayət edir. Kim bidət əhlinə qulaq verərsə, Allah Subhanahu wa Taala onu qorumaz və onu öz nəfsi ilə baş-başa buraxar. Bu nə deməkdir? Bu o deməkdir ki, yəni Allah onu azdırar. Nə üçün? Çünki Allah hidayətin səbəblərini də qoyub, zəlalətin səbəblərini də qoyub. Allah Taala da hikmət sahibidir. Yəni Allahın hikmətinə yaraşmır ki, sən zəlalətin səbəblərindən yapışa-yapışa Allah sənə hidayət eləyəcək. Elə ki, nə qədər ki sən zəlalətin, yəni səbəblərindən yapışarsan, Allah Subhanahu wa Taala da insanı azdıracaq. Yəni bidət əhlinə qulaq asmaq ən təhlükəli əhlüsünnə və cəmaata görə böyük günahdan da, yəni böyük bidətlərdir. Hətta sələflərdən bəziləri deyib ki, yəni mən yahudi və nəsranlarla oturub çörək yeyərəm, amma bidət əhlindən çörək yemərəm. Hətta imamlardan birinə deyirlər ki, oğlunu filan kəsin evindən çıxan gördü. Yəni bidət əhli olur. Deyir, çağırır oğlunu, deyir ki, ey oğlum, deyir, mən razı olaram ki, sən Allahla qiyamət günü zinakar, içki içən, hətta Lut qövminin əməlin edərək Allahla üz-üzə görüşəsən qiyamət günü, amma filan kəsin bidəti ilə görüşməyinə razı olmaram. Yəni bu nəyə dəlalət edir? Bu dəlalət edir ki, İmam Bərbəhəri Şərh-i Sünnədə zikr edir. Bu dəlalət edir ki, yəni bidətin günahı, bidətin zındıqlığı böyük günahların günahından daha böyükdür. Yəni insan ona görə öz dinini qorumalıdır. Yəni insanın ən belə dəyərli şeyi dinidir. Və peyğəmbərlər nədən ötürü göndərilib? Peyğəmbər göndərilib ki, 5 şeyi qorusun. Peyğəmbər göndərilib ki, 5 şeyi qorusun. Ən birinci dini qorusun, sonra canı qorusun, sonra nəsli qorusun, sonra ağlı qorusun, sonra malı qorusun. Və burada bunlarda şəriətdə, yəni deyirlər darurətül xams. 5 zəruri olan şeylər. Onlardan ən aşağısı malı gəlir, sonra ağıl gəlir, sonra nəsil gəlir, sonra can gəlir, sonra da ən yüksək dindir. Və şəriətin bütün əhkamları da bu 5 şeyi qorumağın üzərində qurulub. Məsələn, misal olaraq Allah Subhanahu taala içkini, qumarı haram edib. Nə üçün? Malını qorumaqdan ötürü. Ribanı haram edib. Nə üçün? Malını qorumaqdan ötürü. İsrafı haram edib. Nə üçün? Malını qorumaqdan ötürü. Allah Subhanahu wa Taala içkini haram edib. Nə üçün? Ağlını qorumaqdan ötürü. Allah Subhanahu Taala zinanı haram edib. Nəslini qorumaqdan ötürü. Allah Subhanahu Taala qibət etməyi, insan öldürməyi, özünü təhlükəyə etməyi haram edib. Atmağı haram edib. Niyə görə? Canı qorumaqdan ötürü. Beləcə də Allah Subhanahu Taala bidət əhlinə qulaq asmağı haram edib. Niyə görə? Dini qorumaqdan ötürü.
Və şəriətin əhkamlarının, məsələn, fikir versək, yəni hətta yəni bunun sən böyüklüyünə fikir versən, dini qorumağı, yəni insan nəyisə, nəyə görəsə verə bilər. Məsələn, canı qorumaqdan ötürü malı verə bilərsən. Canı qorumaqdan ötürü malı verə bilərsən. Dini qorumaqdan ötürü canı verə bilərsən. Amma nəyinisə, yəni din, nəyinisə qorumaqdan ötürü heç vaxt dinini verməyə icazəli deyil. Hətta alimlər, yəni müdafiə cəhətinin şərtlərindən birində zikr edirlər ki, yəni şərtlərindən biri odur ki, məsələn, böyük bir düşməndir, böyük bir düşməndir, yəni müsəlmanların heç cürə, yəni gücü yoxdur da onlara qalib gələ bilməz heç cürə. Əgər onlar müsəlmanlardan mallarına görə döyüşürlərsə, onda müsəlmanlar yəni onlara mal verərək, həraz verərək, yəni canlarını qorumaqdan ötürü, namuslarını qorumaqdan ötürü, yəni mallarını verib, onların, yəni onlara elə bir ki, həraz verə bilərlər. Onlara şey ödəyə bilərlər, dariyə ödəyə bilərlər. Amma onlar, yəni müsəlmanların dinlərindən ötürü gəliblərsə, onda alimlər deyir ki, onda son damla qanlarına qədər, yəni öldürülənə qədər hamısı vuruşmalıdırlar. Yəni gör, yəni din, insanın dini insanın ən böyük şeyidir. Yəni rəsul məl. Yəni mən bilmirəm, qardaşlar bu məsələni dərk etməyiblər. Yəni biz dinimizi görün necə də aşağı səviyyədə tuturuq. Mən keçən dəfə də demişəm, hər dəfə deyirəm, yenə də təkrar olsun deyə deyirəm ki, qardaş, maşınımız xarab olanda ən yaxşı usta axtarırıq ki, yəni harda yaxşı usta var, gedək onun yanına ki, nəyə malımızı zay eləməsin. Bədənimiz, canımız xarab olanda gedib yaxşı həkim axtarırıq ki, canımızı xarab eləməsin. Amma dinimizə görə isə kimin gəldi ağzına atırıq. Hər yoldan keçənin ağzına atırıq deyilmi? Yəni, sən dininə nə qədər önəm verərsənsə, nə qədər hörmət qoyarsansa, Allah subhanahu wa ta'ala da sənə bir o qədər hörmət qoyacaq. Əgər sən dininin qədrini bilmirsənsə, dinini qorumaq istəmirsənsə, Allah subhanahu wa ta'ala sənin dinini niyə qorusun? Sən özün Allahın dinini beləntiyinə alçaldıb kimin ağzına gəldi atırsansa, yəni, sən demirəm, umumən deyirəm, sadəcə olaraq, yəni, xitab olaraq deyirəm ki, yəni hamıya aiddir. İnsan bilməlidir dinin kimdən götürsün ki, hətta yəni axirətini məhv eləməsin qardaş. Yəni sənin malın gedəcək, pis ustanın yanına gedərsən, malın ziyan olacaq, malın məhv olacaq. Pis həkimin yanına gedərsən, dünyan məhv olacaq. Uzaq başı dünyan gedəcək. Amma bir də təxninin yanına gedərsən, sənin əbədiyyətin, axirətin məhv olacaq.